İkinci qrupda 290 baldan yuxarı nəticə göstərən abituriyentlər ödənişsiz təhsil alacaq. Bunu Dövlət İmtahan Mərkəzinin Direktorlar Şurasının sədri Məlikə Abbaszadə deyib. İkinci qrupda dövlət sifarişli yerlərin sayı 4325-dir. Dövlət sifarişli yerlərə 300 baldan yuxarı nəticə göstərən 4126 nəfər var. 290 baldan yuxarı nəticə göstərən insanların dövlət sifarişli yerlərdə ödənişsiz təhsil almaq imkanı olacaq. Bu, yalnız ikinci qrupa aiddir. Çünki burada belə müsabiqə vəziyyəti yaranıb, Dövlət İmtahan Mərkəzinin sədri bildirib.